أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Duaların gerçəkləşməsi üçün nə edək? Dəyərli insanlar, dualarımız bizim gün ərzində qaçınılmazımızdır. Yəni, hər bir insan durmadan arzu edir, xəyal edir və xəyallarının gerçəkləşməsi üçün Allaha yalvarır və bəzən duasının qəbul olunması üçün tələsir və bəzən bilmədən şikayət edir ki, niyə dualarım qəbul olmur? Dəyərli insanlar, dua Allah yanında ən böyük ibadətdən sayılır. Ən böyük ibadət. Çünki dua bir insanın və yaxud da ki, bir məxluqun ən səmimi söhbətidir öz Rəbbi ilə. Səmimi və ən çox olanıdır. Çünki insan durmadan xəyal edir, arzu edir və ona gücü yetmir həyata keçirsin və ona görə də öz Rəbbi ilə söhbət edir. Və sənin ən səmimi ibadət növündəndir dua. Heç kəs eşitmir. Qəlbində bəzən yol yeriyərkən, bəzən bir küncdə oturarkən, hər bir halında Rəbbinlə söhbət edirsən. Ona görə də aləmlərin Rabbi Allah qulunun ona dua etməsini çox arzulayır, daha doğrusu çox sevir. Ona görə də kim ona dua edirsə, əsla onun duasını zayi etmir. Yetər ki, şərtləri düzgün əməl etsin. Yəni, şirk etməsin, xəta etməsin, başqasının məhv olmasını arzulamasın. Hökmən onun duası qabuldur. Buna bir sitat olaraq Ömər radiyallahu anhunun gözəl bir sözü vardır. Ömər radiyallahu anhu deyir ki, ey Allahın qulları, mən dua edərkən duamın qəbul olub, daha doğrusu duamın gerçək olub olmamasını əsla düşünmürəm. Mən düşünmürəm, hasan görəsən gerçəkləşəcək. Mən bilirəm ki, məni idarə edən Rəbbim vardır. O, əsla öz qulunun sözünü, səsini heç vaxtı boşda saxlamaz. Mən bilirəm ki, o mənə eşidir. Əgər o arzuladığım mənə layiqdirsə, o onu mənə həmən verəcək, anında. Yox, əgər indi layiq deyiləm, vaxtında layiq olaramsa, daha doğrusu mənim üçün faydalı olarsa, o bunu gecikdirib vaxtında verəcək. Əgər dünyada verməsə, ola bilsin ki, mən elə şey arzulayıram ki, o mənim qədər çərçivəmdən kənardadır. Yəni, qədərimin xaricindədir. O mənə dünyada verilə bilməz. Ola bilsin, biz belə bir şey də arzulayaq. O deyir və bilirəm ki, arzumu mənə dünyada verməsə, qiyamət günü ona görə məni mükafatlandıracaq. Mənim üçün qiyamət günü verilən mükafat dünyadan veriləndən qat-qat artıqdır. Deməli, bu Ömər İbni Xattabın gözəl sözlərindən biri idi. Deməli, dəyərli insanlar, dəyərli müsəlmanlar, dua edərkən heç vaxtı tələsmə və heç vaxtı da belə zənn etmə ki, Allah eşitmədi. Çünki sən bunu düşünməklə Allaha nöqsan verirsən. Ya kardırmı, ya da başı qarışıqdır, məndən xəbəri yoxdur. Bax, bütün bu sözlər Allah üçün üsyandır
Allahın xoşlamadığı bir şeydir. Kiçik bir arzuva görə Allahı qəzəbləndirmə. Ona görə dəyərli insanlar, biz bir dönəmin insanlarıyıq, yəni biz öz müasirlərimizik. Bir dönəmdə yaşayırıq. Çox görürük bu şeyləri. Elə ona görə dua mövzusunda dərslər çox olur. Hətta əgər bu dərslərin daha ciddi bir məlumatını izləmək üçün duaların qəbul olunmasının səbəbləri adlı silsilə dərsimiz var. Təqribən 3-ə yaxın dərs olmalıdır. Bəli, orada bütün detalları incələyə bilərsiniz. Amma bugünkü mövzumuz duanın qəbul olunması üçün bu işi görsən, heç vaxtı şəkkin olmasın. Bilginən ki, duan həyata keçəcək. Allahın izni ilə. Bu, ən böyük vasitədir duanın həyata keçməsi üçün. Ona görə də incimə, üsyan etmə, şikayət etmə Rəbbindən. Sənin Rəbbin şikayət ediləsi bir şey deyil. Sənin Rəbbin daima ona səcdə edib şükür ediləsi bir Rəbbdir. Çünki o səni səndən çox sevir. Sən özünə bəzən zülm edəndə o sənə rəhm edir. Sənin heç nədən xəbərin yox ikən o sənin üçün cənnətdə saray tikdirib. Və o sənin üçün mələklər yaradıb ki, qulum üçün dua edin. Dua edin ki, o xəta edəndə mən ona anında cəzasını verməyim. O sənin üçün mələklər yaradıb ki, şeytanın şərrindən səni qorusun. Amma bizə də tapşırıb ki, bunların aktivləşməsini istəyirsinizsə, bu əməlləri edin. Dəyərli insanlar, təbiidir ki, həyatımızın ən böyük, necə deyərlər, sevincindəndir dualarımızın həyata keçməsi. Bir insan istəyirsə ki, onun duası həyata keçsin, ilk öncə duadan qabaq istiğfar et. Bax, hazırlaşdın ki, bir şey istəyəsən Allahdan, çox gözəl olar, dəstəmaz alasan. Çox gözəl olar, qibləyə doğru qalasan. Amma bunlar şərt deyil. Minik sürə-sürə də ola bilər, yol gedə-gedə də ola bilər. Yatağında da ola bilər, hər bir vəziyyətdə olar. Sadəcə olaraq, mümkün olan təqdirdə, dəstəmazlı olman gözəl olar. Yəni, dəstəmazlı olmasan belə, sənin Rəbbin eşidir. Amma mümkün olan halda bu işi gör. Dəstəmaz al, özünü hazırla. Bax, könlünü hazırla. Yoxsa belə, nə bilim, başqasına qulaq asa-asa və yaxud da ki, əlində bir iş görə-görə etmə. Dayan, dayandığın yerdə ol, beynini toparla və hisslərini cilovla. Yəni, yalvarıram, fikrini içində oyat. Təkəbbürlə, ayaqlar ayağın üstünə aşıb, verər-verər, verməz-verməz düşüncəsi ilə deyil. Özünü hazırla və Allaha de: Allahım, günahlarıma görə sənə istiğfar edirəm, sənə yalvarıram. Allahım, mənim günahlarımı bağışla. Bax, duadan qabaq bunu de. Bunun sübutu Qur'an-ı Kerimdə Nuh surəsidir. Nuh surəsində Allah subhanətə Allah Nuh əleyhissalamın bir sözünü tarixə yazmışdır ki, bütün qullarım bunu oxusun. Çünki Nuh əleyhissalamın bu sözünü Allah bəyəndi. Nuh surəsi 10-cu və 11-ci ayələr. Əuzu billahi minəşşeytanirracim. Fəqultu istəğfiru rabbakum. İnnehu kana ghaffara. Yursilu səmaa aleykum midrara. وَيُمْدِدْكُمْ بِأَمْوَالٍ وَبَنِينَ وَيَجْعَلْ لَكُمْ جَنَّاتٍ وَيَجْعَلْ لَكُمْ أَنْهَارًا Ey Allahın qulları, Nuh əleyhissalam deyir, istiğfar edin, bağışlanma diliyin
öz Rəbbinizdən, çünki o bağışlayandır. Siz istiğfar edin ki, o göylərin rəhmətini sizin üzərinizə atsın, sizə yağış endirsin, sizə var dövlət versin, övlad versin, bununla sizi sevindirsin. Deməli, bax, bu ayədən görünür ki, dua edərkən birinci istiğfar etmək lazımdır. Yəni, əvvəl Allaha acizliyini bildir. Allahım, mən xətalar etmişəm. Axı, biz dayanmadan xətalar edirik. Həm də dayanmadan. Və ona görə sən etiraf et. Bax, etiraf etmək sözün əsl mənasında da, elə insanlar arasında da, insanların qəzəbini sənə qarşı söndürür. Yəni, bir insan birinə qarşı xəta edəndə və deyəndə ki, nə etmişəm ki, nə olsun ki, və yaxud da əcəb etmişəm, əks tərəfi daha da qızıqlandırır, daha da qəzəbləndirir, nifrətini artırır. Amma bir insan gəlib deyəndə ki, filan kəs, haqqını mənə həlal et, mən sənə qarşı bu işi görmüşəm, elə peşimanam ki, etdiyimə. Bax, bu insanı kövrəldir, yumuşaldır, sakitləşdirir, hətta onun etdiyi iş sənə sevinç kimi gəlir ki, nə olsun, etdi də, bilmədi, indiki üzr diliyir məndən. Bax, insan həmən yumuşalır. İnsan belə yumuşaldığı halda, gör sənin Rəbbin, sən xətalar etdiyivə görə, onunla deyəndə ki, Allahım məni bağışla, gör o sənə qarşı nə qədər sevincli olur. Ona görə də dəyərli insan, duadan öncə birinci Allahdan bağışlama dilə. Əstəğfirullah, ya belə de, mümkündürsə 10 dəfə. De, əstəğfirullah. Özü də əstəğfirullah deyəndə sözünü anlaya-anlaya de. Yəni, Allahım, bağışlanma diləyirəm səndən. Bax, bu cür. Həm də mümkündürsə bir günahı bu gözünün önünə gətir. Baxdığın, qulaq astığın, əməl etdiyin, o yanlışlıqlar var ha. Bax, onları bir gözünün önünə gətir və de, əstəğfirullah, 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 bax belə. Sonra onun ardıca duanı et. Yalvar, istə, nə istəyirsən istə, yetər ki, halal bir şey Rəbbindən istə. Kiminsə bağışlanmasını, övladının islah olması, ailəvin əmin amanlı olması, evində sevincin yaşanması, düşmənlərin islah olması, yəni düşmənlərin məhvini istəməkdənsə, islah olmasını istəmən, çünki mümkün qədər gözəl insan ol, yaxşı şeylər istə, bu sənin həyat tərzivə təsir edəcək. Yaşadığın ölkədə əmin amanlıq olması, bolluq olması, insanların islah olması, yəni dualarını et, nə istəyirsən et. Sonra, deməli, bir, istiğfar edirsən, bağışlanma diləyirsən, iki, duanı edirsən. Duanın ardıca, üçüncü, yəni bax, dərsimiz bu üçlükdən olacaq. Duanın ardıca, yaxşı bir iş gör. Amalus salih, yaxşı iş. Yaxşı iş, misal üçün, bir yoxsula 50 qəpik yardım et, sadaka ver. Misal üçün dedim, yəni gücümüz yetəni dedim. Bəlkə də gücüvə Allah bərəkət versin, daha çoxdur, yəni yardım et. Yaxşı iş gör. Bir nəfər evinə dəvət et, iftar süfrəsinə. Bir nəfər. Bir qarın yemək. Amma bunu edərkən, həmin bu dediyim bu yaxşılığı edərkən, de, Allahım, sənə istiğfar etdim ki, günahlarımı bağışlayasan. Ardıca Allahım, sənə dua etdim. Səndən arzum var, filan şeyi səndən istəyirəm. Allahım, eyni zamanda bu yaxşı əməli görürəm ki, səninlə mənim aramdakı sevgimiz daha da güclənsin. Allahım, duamı həyata keçirdi. Bax, duanın önündə bağışlanma dilədin. Duadan sonra isə bir yaxşı iş gördün.
Yaxşı işimi də Allaha göstərdin. Yaxşı iş hökmən deyildir pulla olsun ha. Biz indi burada dedik yardım etmək. Heç ola bilər ki, yoxsuldur birisi. Yaxşı işi nə oldu? Getdi dəstəmaz aldı və iki rükət namaz qıldı. Dedi, Allahım, bu əməli etdim ki, mənim günahlarımı bağışla, Allahım, duamı həyata keçirdi. Bu rüşvət deyil ha. Yəni, Allah rüşvəti haram etmişdi. Bu, Allah sevgisini qazanmaqdır. Allah mülkün sahibidir. Verəcək güc Allahdır. Biz də ondan istəyərkən, təkəbbürlə deyil, bax, bu tərzdə Allahdan istəməliyik. Ola bilsin ki, sən duanı etdin, ardıca salih əməl bir ağac əkdin. Bu da mümkündür. Və yaxud da gördün ki, yola bir şüşə qırıntısı düşüb, kiminsə maşının təkərini yırtacaq, kiminsə ayağına bata bilər və yaxud da ki, yaşadığım şəhər niyə çirkli olmalıdır ki, Rəbbimin yaratdığı, bizə verdiyi bu gözəl şəhərimizi təmiz saxlayaq. Bax, bu niyyətə gedib yerdəki maniyəni götürmək də salih əməldir. Çünki Allahın Rəsulu sallallahu aleyhi və səlləm buyurmuşdur ki, imanın şöbələri 70-dir. Onun birincisi Lə iləhə illallahdır və sonuncusu yerdən maniyəni qaldırmaqdır. Yəni, yolu zibilləmə, yolun maniyələrini təmizlə. İnsanlar üçün yolu rahatlaşdırmaq. Bax, bunun özü belə bir nəfərin mömin olmasını göstərir, insan olmasını göstərir. Deməli, bu da əməldir, bunu da edə bilərsən. Bir heyvana su verə bilərsən. Bir yerdə çörək qırıntısı gördün, onu götürüb üstünü təmizləyib, təmiz hündür yerdə qoyub, bir heyvanın yeməsinə səbəb ola bilərsən. Yəni, bunların hamı yaxşı əməldir. Və o əməli görərkən, de, ey Rəbbim, bu işi sənin rızan üçün edirəm. Bax, de, bax, dəyərli müsəlmanlar, dualarımızı edirik və böyük arzularımız olur həyata keçməsi. Bu işləri görək. Allahdan bağışlama dilə, sonra ardıca dua et, duanı edəndən sonra bir yaxşı iş gör. O yaxşı işi də görəndə etiraf et ki, Allahım, bunu sənin rızan üçün edirəm ki, sən də mənə filan duamı qəbulunda, mənim üçün onu qəbul edəsən. Bax, bu üçlüyü etməklə biz dualarımızın gerçəkləşməsi üçün böyük addım atmış oluruq. Amma yenə təkrar və təkrar deyirəm, dəyərli insanlar. Bizdən dua etməkdir. Dua etmək. Duanın isə keyfiyyətini, nə zaman baş verməsini bilən Allahdır. Heç kəs dualarına görə qəzəblənməsin, heç kəs duam qəbul olmur deyib, üsyan etməsin. Üsyan, yəni Allaha qarşı xoşa gəlməz sözlər və düşüncələrə düşmə. Bu şeytandandır. Allah əl-alimdir, hər nəyi biləndir, o hər nəyin zamanını bilir. Allahım, dilimizə ən xeyirli duaları gətir və o dualarımızı gerçəkləşdir. Çünki biz insanıq, zəifik və həm də tələskənik. Allahım, dualarımıza görə azğınlaşıb sənə qarşı çıxmaqdan sənə sığınırıq. Şeytana belə fürsət vermə ki, o bizi dualarımızın altında sənə qarşı qaldırsın. Amin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.